Maraqlıdır. 10 illərdir öz sərhədlərindən min kilometrlərlə uzaqda, konkret olaraq Afqanistanda, Suriyada, Liviyada, Yəməndə, İraqda və sair kimi ölkələrdə antiterror əməliyyatları həyata keçirən super güclərin bu gün onlardan fərqli olaraq uzaqda yaxud başqa bir ölkədə də deyil, öz sərhədləri daxilində anti-terror tədbirləri reallaşdıran. Özü də başqa məqsədlə də yox. Məhz birbaşa terrorçuları zərərsizləşdirməyə, sabitliyi bərpa etməyə çalışan Azərbaycanın narahatlığı yəqin ki, ədalət, obyektivlik və beynəlxalq təhlükəsizlik üçündür. Elədirmi hörmətli Anthony Blinken? Biz çox ümid edirik ki, elədir. Ərkənd beynəlxalq birliyin ədalət, obyektivlik Hüquq tərəssisi düzgün işləsəydinə Qarabağ problemi olardı. Nə 44 günlük vətən müharibəsi, nə də 20 sentyabr hadisələri. Odur ki, əgər bu gün hər hansı regionda, o cümlədən də bizim regionda, Cənubi Qafqazda problem, gərginlik, qarşıdurma varsa, bu üçlümədə belə beynəlxalq oyunlardan, ikili siyasət və ədalətsizlikdən doğur. Bunun səbəblərini tək biz deyil, bütövlükdə region ölkələri çəkir. Elə götürək, son hadisələrdə 5 rus sülhməramlısının Tərtər rayonunun Caniyataq kəndində səhfə məçulan atəş nəticəsində həlak olması faktına. Yaxud sülhməramlara məxfus avtomobilin Erməni bandalları tərəfindən gülləbaran edilməsi nəticəsində 1 hərbiçinin ölməsini Mövzu sentyabrın 21-də Prezident İlham Əliyev və Rusiya prezidenti Vladimir Putin arasında baş tutan telefon danışığı zamanı da müzakirə olundu. Dövlət başçımız hər tərəfli araşdırma aparılacağını və bütün təqsirliklərinin layiqincə cəzalarını alacağını vurğuladı. Tərəflər həmçinin Rusiya sülhməramlı kontingentinin köməyi sayəsində əldə edilmiş razılaşmaların arıcıl həyata keçirilməsinin vacibliyini qeyd etdilər. Regionda vəziyyətin daha da sabitləşdirilməsi və humanitar problemlərin aradan qaldırılması üzrə prioritet addımlardan danışdılar.